Sponsorlar: Min Bərəkət Halal Nemət, Z-Times Xaricdə Təhsil Şirkəti. Qurmanlar və ağız ləzzətini bilənlər üçün fərqli reseptlə hazırlanan, qoyun və mal əti ilə təkrarsız dadla təqdim olunan əla növ, yarım hissə verilmiş servilat kalbasası, bütün keyfiyyət standartlarına uyğun, sizə keçmişdə olan dadı xatırladan servilat əsl ağız dadıdır. Ət məhsulu sevənlərə çox ləzzət edən bir dad çələngi. Servilat, fərqli və keyfiyyətli dad. Dünyanın yeganə sənaye universiteti Ankara Ostim Texnik Universiteti. Sizin övladınız da bu universitetin tələbəsi ola bilər. İldə təhsil haqqı 15 min dollardır. Amma sizə yox, Z-Times şirkəti sizə fürsət təklif edir. 90%-li endirim, ildə 2 min dollar ödəməklə övladınız bu nüfuzlu universitetin tələbəsi ola bilər. Universitetin diplomları bütün dünyada tanınır. Z-Times şirkəti heç bir xidmət haqqı almır. Bu fürsətdən yararlanın və övladınız mükəmməl təhsil alsın. Z-Times, indi təhsilin zamanıdır. Qərbi Azərbaycan 1918-20-ci illərdə əslində nə olmuşdu? Bu məsələ çox ciddi bir məsələdir və vaxtaşırı müzakirə olunur cəmiyyətdə. Çox təəssüf hissi ilə demək lazım ki, tarixi şəraiti düzgün qiymətləndirmədən, gedən prosesləri düzgün qiymətləndirmədən hansısa dövrün, hansı ictimai-siyasi xadimlərini yaxud da bütövlükdə bir quruluşu tənqid eləmək bir vərdişə çevrilibdir. Və bunu açıq deyə bir çox tarixçilər də deyir, siyasətçilər də bu frazanı işlədir. Amma tarixi şərait də başqa idi, siyasi şərait də başqa idi və əlbəttə ki, bugünkü prizmadan baxanda fərqli bir mənzərə idi. Bax, bugün o mənzərəni müzakirə eləmək istəyirik. Qonaqları təqdim edeyim və müzakirəyə başlayaq. Əziz Ələkbərli, Milli Məclisin deputatı, Qaçqınlar Cəmiyyətinin sədri. Firdosiyə Əhmədova, tarixçi, alim. Elşad Musayev, Böyük Azərbaycan Partiyasının sədri. Rauf Qurbanov, Azərbaycan Komünist Partiyasının sədri. Nəzakət Məmmədova, politolog. Hər biriniz xoş gəlmişsiniz. Biz icazə verirsə, mən Firdosiyə xanımdan başlayacağım. Çünki uzun müddətdir Firdosiyə xanım həm Cumhuriyyət dövrünü, həm Cumhuriyyətdən sonraki ilk Sovet dövrünün, Sovet quruluşunun ilk illərini öyrənən, tədqiq edən bizim görkəmli alimlərimizdəndir. Çox ciddi elmi mülahizələri və elmi kitabları da var. Mən istəyərdim bir aydınlıq gətirək. Niyə, bəlkə sualı belə qoyaq, niyə ilə başlamayaq? Ümumiyyətlə, 18-20-ci illərdə, bilirsiniz söhbət Qərbi Azərbaycanla bağlı, İrəvanın məsələsidir, daha sonra Zəngəzurun və o dövrdə, 18-20-ci ildə baş verən qırğınlar və hadisələr. Niyə biz onu düzgün qiymətləndirə bilmirik və yaxud da elə bir rakursdan baxırıq. Aktual bir mövzu qoymuşsunuz, cəmiyyəti narahat edən və sualların hələ də açıq qaldığı bir mövzudur. Amma bunun da bir səbəbi var. O dövrki materialları, sənədləri yetərincə bilmədən, mənimsəmədən, təhlil etmədən təbii ki, yanlış bilgilər yayılır və bu da insanlarda bir çaşqınlıq yaradır. İlk öncə biz bilməliyik ki, indiki Qərbi Azərbaycan dediyimiz ərazi Çar Rusiyası dönəmində hansı inzibati ərazi vahidi kimi statusa malik idi. 1917-ci ildə mütləqiyyət rejimi devriləndə artıq İrəvan quberniyası da digər Yelizavetpol, yəni Gəncə quberniyası kimi, Bakı quberniyası kimi, Tiflis quberniyası kimi eyni statusda idi. Və bu ərazidə, Cənubi Qafqazda tətbiq olunmuşdu xüsusi, deməli, Zaqafqaziya idarə etmə, OZAKOM deyilən xüsusi idarə etmə qurum. İrəvan quberniyasında da Bakı və Yelizavetpol digər quberniyalarda olduğu kimi həmin o OZAKOM-un yerli komitələri fəaliyyət göstərirdi. Bu özünü idarə formasındaydı. Bəli, özünü idarə formu. Yəni eyni statusdadır hələlik. Və 17-ci ilin artıq yenə də deyirəm fevral inqilabından sonra Azərbaycanda milli hərəkat geniş müsət tapmağa başlayır. Bu zaman detallara varmırıq, çünki mövzumuz birbaşa Qərbi Azərbaycandır. Bakıda keçirilən istər Qafqaz müsəlmanları qurultayı, istərsə ki, Moskvada keçirilən Rusiya müsəlmanları qurultayı, Rusiya xalqlarına o cümlədən müsəlmanlara, o cümlədən də azərbaycanlılara bir muxtariyyət, Rusiya Federativ Demokratik Respublikası tərkibində bir muxtariyyət istəyirlər.
Azərbaycan muxtariyyəti istəyən qüvvələr hansı ərazi vahidini görürdülər bu muxtariyyət üçün? Çünki bir mənalı qarşılanmır da muxtariyyət məsələsi, üstə gəldi Azərbaycan adında bir muxtariyyət. Ona görə bunun ən konkret cavabını 17-ci ilin dekabrın 22-sində Məhəmməd Əmin Rəsulzadə Açıq Söz qəzetində bildirir ki, biz Azərbaycan muxtariyyəti dedikdə hansı əraziləri nəzərdə tuturuq? Həmin sırada, özü də belə yazır, həmən İrəvan quberniyası, Bakı quberniyası, Yelizavetpol quberniyası, Tiflis quberniyasının bir hissəsi və Zaqafqaziyanın bir sıra digər uyez və sahələri. Görürsünüz, nə qədər geniş bir ərazidən söhbət gedir. Çünki Cənubi Qafqazın 150 min kvadrat kilometr ərazisində demək olar ki, azərbaycanlılar kompakt yaşayırdı, əzəlli yaşayırdı və bunun da muxtariyyət üçün nəzərdə tutulan ərazisi daha geniş idi. Bu 17-ci ilin dekabrında Azərbaycan muxtariyyəti üçün nəzərdə tutulan ərazi idi və ilk sırada da Rəsulzadə İrəvan quberniyasını göstərir. Amma nə baş verir artıq? Bolşeviklər hakimiyyətə gəlir, Qafqaz cəbhəsi ləğv olunur, ruslar Bakıda daha çox cəmləşiblər, Daşnak Sütun Partiyası, Erməni Milli Şurası və Şamiyan, erməni mənşəli Şamiyan iki böyük səlahiyyətə sahibdir. Həm Qafqazda Sovet hakimiyyəti qurmaq səlahiyyətinə, həm də Türkiyə-Ermənistanı muxtariyyətini gerçəkləşdirmək, üstəlik, Şamiyana Türkiyə-Ermənistanı muxtariyyətinin hüdudlarını müəyyən etmək səlahiyyəti də verilmişdi və maliyyə də ayrılmışdı. Bu gətirir, çıxarır artıq, 18-ci ildə bilirsiniz ki, Azərbaycan muxtariyyəti gerçəkləşməsin deyə onun sosial bazasını məhv etmək yönündə dinç müsəlman əhaliyə qarşı kütləvi soyqırım törədildi. Amma İrəvanda daha erkən başladı. Bəli. Artıq fevral ayında İrəvan quberniyasında demək olar ki, Rusiya müəssislər məclisində seçkilərdə, istər sovetlərdə, istərsə də yerli icra orqanlarında ermənilər üstünlüyü ələ almışdılar. Və onlar bundan istifadə eləyib, o soyqırımı həyata keçirdilər. Zaqafqaziya Seymində müsəlman fraksiyasının da birgə müzakirə elədiyi məsələlərdən biri, ilki İrəvan quberniyasında müsəlmanların kütləvi şəkildə qətlə yetirilməsi idi. Bu 18-ci ilin fevralı. Bax, belə bir mənzərə var idi. Burada sizə mən indi söz verəcəm. Rauf müəllim, əslində Komünist Partiyasının və yaxud da o dövrdə Bolşeviklərin hakimiyyəti ilə bağlı çox ciddi iradlar səslənilir və açıq etiraf eləmək lazımdır. Məhəmməd Əmir Rəsulzadənin səhvimizə son iclasında, parlamentin son iclasında o dediyi bir söz Vartazardır və yaxud da Əli Heydərdir. Belə bir fraza. Təbii etməz, bu üsyanı kim yatırdı? Onun adı Əli Heydərdir mi, ya Vartazardır mı? Yəni, eyni bir xət yer edilir. O ittiham var idi. Niyə Bolşeviklər, Azərbaycan Bolşevikləri bu qədər Azərbaycanı sevmədilər? Alim çox yaxşı qeyd elədi ki, bu tarixi gerçəkliklər cəmiyyətə müxtəlif səbkidə çatdırılır və təbii ki, bu da cəmiyyətdə müxtəlif fikir ayrılıqlarının yaranmasına səbəb olur. Tarixlə məşğul olan insanlar yaxşı bu məsələyə aydınlıq gətirə bilərlər ki, heç də Bolşeviklər Azərbaycan müstəqilliyinin əleyhinə olmayıblar. Əksinə, Çar Rusiyası dövründə məhz Çar mütləqiyyətinə qarşı, kapitalizmə qarşı mübarizə aparan ilkincə də Bolşeviklər olublar. Məhz məlum hadisələrdən sonra Rusiyada fevral burjua inqilabı, sonra oktyabr inqilabının baş verməsi və Rusiya imperiyasının dağılmasından istifadə edən Azərbaycanda bir qrup ziyalı, o cürməndində Məhəmməd Əmin Rəsulzadə başda olmaqla, Şəkidə ilk müsəlman demokratik bir dövlətini yaratdılar. Yəni, mən tarixə varmaq istəmirəm, sadəcə olaraq məsələni diqqətə çatırmaq istəyirəm sizin və tamaşaçıların ki, məhz həmin parlament 23 öy, deməli, dövlət kimi fəaliyyət göstərsə də, məlum hadisələrdə 27-ci aprel 1920-ci ildə könüllü sürətdə deməli, hakimiyyəti Bolşeviklərə verdi. Bilirsiniz, bu Qarabağ məsələsi, ümumiyyətlə İrəvan məsələsi çox tarixçilər yanımızda bu məsələyə daha çox aydınlıq gətirə bilərlər ki, çox belə başı balalı bir region olur. Bir sual ona görə demək istəyirəm ki, buyurun. Baxın, siz Azərbaycan Komünist Partiyası olaraq Şamiyan və onun dəstəsinin Bolşevik adından Bakıda və digər ərazilərdə, deyəcə Zəngəzur Qarabağda bura aid eləsə, böyük bir ərazidə törətdiyi qırğınlara siyasi qiymət verirmi? Pisliyəyici bir çox sağ olun. Bilirsiniz, gəlin beləcə reallıqla məsələyə yanaşaq. 70 il ərzində Sovet dövründə yaşadığımız vaxtlarda Azərbaycanda çox alimlər Şamiyan haqqında elmi əsərlər, elmlər namizədə olurdular, doktor nauk olurdular və bu SSR-i dağılandan sonra indi Şamiyan əleyhinə faktiki, beləcə tarixi faktlar ortaya çıxdı. Mən bu məsələni araşdırmamışam.
ki, məsələ, bu hadisələrdə Şaumyanın cinayətləri nə qədərdir? Əgər tarixçi alimlər bunu araşdırıblarsa da, təbii ki, mən tarixçi deyiləm. Sadəcə olaraq tarixdən müəyyən qədər xəbərim var, bilirəm hadisələrin gedişini. Ona görə də demək istəyirəm ki, doğrudan da tarixçilər bu məsələni araşdırıb. Siz bilirsiniz, bu istər Şaumyan kommunist olsun, istər kommunist olmasın. Əgər Azərbaycan dövlətçiliyinin əleyhinə, Azərbaycan xalqının əleyhinə kimliyindən və siyasi mənsubiyyətindən asılı olmayaraq kimsə qəsddə olubsa da, Azərbaycan Kommunist Partiyasının sədri kimi mən həmin məsələyə çox ciddi yanaşıram və onun istər tarix qarşısında, istər cəmiyyət qarşısında cəzalanmasının tərəfdarıyam. Ona görə demək istəyirəm, yəni Şaumyanın fəaliyyətindən mən tam məlumatım yoxdur. Gəlin açıq danışaq, əgər sizin verilişdə bu məsələyə elə kontekstdən yanaşdıq ki, başdan ki, istəyirik məsələlərə tam aydınlıq gəlsin. Yəni bu 70 il ərzində Şaumyanın çox üzr istəyirəm, az qalmışdı ayaqqabısından da elmlər dissertasiya yazsınlar. İndi bu 90-cı illərdən SSR-i dağılıb Azərbaycan müstəqilliyini elan edəndən sonra indi hamı Şaumyanın üzərinə hücuma keçir. Mən nə Şaumyanı müdafiə eləmək istəmirəm, nə də ki onun üzr istəyirəm haqqında başqa fikir söyləmək istəmirəm. Yəni bunu tarixçilər, əgər doğrudan da tarixi faktları araşdırıb Şaumyanın əməllərində cinayət tərkibi varsa da, təbii ki bu tarixi hadisə olaraq öz layiqli qiymətini almalıdır. Bu həm də Kommunist Partiyasının tarixinin tərkib hissəsidir. Ona görə mən bu sualı verdim. Mən çox özür istəyirəm, müdaxilə eləyirəm. Elçin müəllim, çox mühüm bir məsələyə toxundunuz ki, Kommunist Azərbaycanın indiki Kommunist Partiyası 18-ci il Azərbaycanlıların kütləvi soyqırımına məruz qalmasındakı hadisəyə, o dövrdəki Bakı Xalq Komissarları Soveti yaranması ərəfəsindəki Bakı bolşeviklərinin başda Şaumyan olmaqla iştirakı məsələsinə siyasi qiymət veribmi? Bu, inanın ki, məsələ Azərbaycan Kommunist Partiyasının, mən deyərdim ki, bugünkü sosial bazası baxımından çox əhəmiyyətli məsələdir. Evet. Kifayət qədər sosial şəbəkələrdə hər il dönümündə və yaxud da müxtəlif mövzularla bağlı böyük bir qarşı durma yaranır. Bir radikal qarşı durma yaranır. Bunun ən böyük qiymətini kim veribdir? Hümmət Kommunist Sosial Demokrat Təşkilatının başçısı Nəriman Nərmanov veribdir. Elə vaxtında veribdir. 18-ci ildə dərhal o nə qırğınların törədilməsinin qarşısını almağa səy göstərdi. Buna nail ola bilmədikdə isə ilk qiyməti verdi. Sonradan bu mövzuya dəfələrlə qayıtdı ki, 1918-ci ildəki qırğınlara görə Azərbaycandakı Sovet hakimiyyəti cavab verməlidir. Və bunu Lenin, Stalin, Çiçerin qarşısında qoyubdur. Nə gözəl olar ki, nə gözəl olar ki, bizim siyasi rəngarəngliyimizlə cəmiyyət demokratik olur. Bəli. Müasir çağdaş bizim Kommunist Partiyası bu məsələni bir müzakirəyə gətirib o hadisəyə siyasi qiymət versəydi, inanıram ki, obyektiv bir yanaşma ilə bu gərginlik aradan qalxar. Çox dəqiq, çox dəqiq dediniz. Çox təşəkkür edirəm. Çox təşəkkür edirəm. Mən çox məmnuniyyətlə sizi Mərkəzi Komitənin büro iclaslarından və açıq iclaslarından birinə dəvət edirəm bir alim kimi. Siz o tarixi faktları yetərincə təqdim eləsiniz. Təbii ki, Azərbaycan Kommunist Partiyası maraqlıdır Azərbaycanın müstəqilliyinə qəsd edən insanlara qarşı mövqe nümayiş etdirmək. Biz məmnuniyyətlə mən sizin studiyadan istifadə edib sizə dəstək olmağa və Mərkəzi Komitənin bununla əlaqədar bəyanatının qəbul olunmasına bir mənalı şəkildə deyirəm. Yəni Azərbaycan Kommunist Partiyası təkcə Rauf Qurbanovdan ibarət deyil. Mərkəzi Komitənin bütün üzvləri bir vətənpərvər olaraq Azərbaycanın Azərbaycan dövlətçiliyinin, Azərbaycan xalqının həyatında neqativ rol oynamış insanlara qarşı hər hansı bir sənətin qəbul olunmasına tam razıdır. Fidosiya xanım çox dəqiq mənim dediyim, demək istədiyim. Mən də Fidosiya xanımı çox dəstəkləyirəm ki, əgər bu mövqədən çıxışırsa, sadəcə hər bir sənətə mən ixtisası hüquqşünas olduğuma görə deyirəm ki, yəni sənəti təqdim eləmək lazım. Fövqəladə təhqiqat komissiyasının 7 nəfərlik tərkibi də qeyri-azərbaycanlı hüquqşünasları olub. Cumhuriyyət tərəfindən yaradılmış komissiyanın. Məhz bu hadisəni tədqiq eləyib, bugün 36 cild, elə Sovet hakimiyyəti illərində də arxivdə saxlanılıb. Bu sənədlər hamısı cinayət işi də açılıbdır. Nə gözəl olar ki, bax bunu biz bu müstəviyə, siyasi müstəvidə ona qiymət edirik. Məncə də, həm də bir böyük məsələyə də, biz buna da toxunacaq, 20-ci il hadisələrindən toxunacaq, o sənə Zəngəzurla bağlı, səslənən fikirlərlə bağlı o mövzuya da toxunacaq. Yəni ki, bu məsələyə də aydınlıq gələr və həqiqətən sular durular və buna da ehtiyac var. Artıq vaxtıdır, suların durulmasının vaxtıdır. Eşad müəllim, eşitdiniz bizim Kommunist Partiyasının nümayəndəsinin də sözünü. Sizcə 18-ci ildə Qərbi Azərbaycanda əslində nə baş vermişdi? Qərbi Azərbaycanda əslində nə baş vermişdi, onu
bizim tarixçi alimimiz çox qəşəng, çox aydın sürətdə izah elədi. Məni narahat edən indiki dövrdə kommunistlərin münasibətidir. Azərbaycan tarixində Kommunist Partiyasının çox ağır bir zərbə vurduğu nöqtələri, məqamları çox yaxşı bilirik. Azərbaycanın faktı ki, indiki vəziyyətə düşməsinə Rusiya Kommunist Bolşeviklər Partiyasının, ümumiyyətlə, kommunistlərin çox mühüm rol olub. Və təəssüflər olsun ki, hətta bu tarixləri tarixdən danışırıq. Yaxşı o dövrdə, deməli, ayrı-ayrı adamlar olub. Ermənilər də olub, Nərmanov da olub, digərlər də olub. Bizim bugünkü gündə Kommunist Partiyasının lideri Şamiyanın xəttini müdafiə edir hətta. Hətta Şamiyanı müdafiə eləməkdən çəkinir, onun əleyhinə söz deməyə çəkinir. İndiki dövrdə mən ümumiyyətlə siyasi pluralizmin, fikir müxtəlifliyin tərəfdarıyam. Amma Azərbaycanda Kommunist Partiyası ləğv olmalıdır. Azərbaycanda Kommunist Partiyası faktiki 5-ci kolon rolunu oynayır. İndiyin özündə ləğv olmalıdır yoxsa qadağan olunmalıdır? Qadağan olmalıdır. İndiyin özündə bu adamlar açığı kommunistlərin o dövrkü Azərbaycanın tarixinə zərbə vurmuş. Şamiyanın əleyhinə belə söz deməyə qorxurlar. İndiki halda kim təminat verir ki, kommunistlər bugünkü ildə Azərbaycanın müstəqilliyi haqqında heç nə demirlər. Azərbaycanın müstəqilliyi uğrunda vuruşan, döyüşən hətta kimlər var? Hətta üzr istəyirəm, bir məqamı deyim, bir məqamı deyim. 28 aprel günü Azərbaycan kommunistləri Nəriman Nərimanovun heykəlinin qarşısında gül qoyurlar hər il. 28 aprel faktik bizi işğal kimi qəbul edirik, amma onlar həmən günü gül qoyurlar. Səhv demirəm ki. Tamamilə düz deyirsiniz. Həmən günü kommunistlər, bu bizim işğal gününü kommunistlər bayram günü kimi qeyd edirdi. İndiyin özündə də belədir. Ona görə Rauf bəy deyir ki, bir dəvət edir bizim tarixçi alimi ki, bizim deməli Kommunist Partiyasının buyuru özürləri çoxdur. Təəssüflər olsun çoxdur. Təəssüflər olsun çoxdur. Yenə deyirəm, mən açıq deyirəm ki, onların əksəriyyəti axtarsın, yoxlasın bizim hökumət orqanları. Bu adamları içində yoxlasına görsünə kimdir? Kimə xidmət edilir? Azərbaycandan başqa siz hamıya xidmət edirsiniz? 5-ci kolon nümayəndə sizsiniz, hə? Niyə başqasını axtarırsınız? Kommunist Partiyasıdır. O xətdə olan adamlar. İndiki dövrdə, indiki şəraitdə siz Şamiyan əleyhinə söz deməyə qorxursunuz? İcazə verirsiniz, mən cavab verim. Çox üzr istəyirəm, Eşad müəllim. Mən bayaq qeyd elədiyim ixtisası hüquqşünasam. Azərbaycan Konstitusiyasında da çox üzr istəyirəm. Şərəf və layiqətin toxunulmazlığı var. Siz də açıq-aşkarını mənə təhqir eləyirsiniz. Birinci, 5-ci kolonunu bilmirəm, siz mahiyyətini bilirsiniz nədir, nədir? Gərək onu birinci özür üçün aydınlaşdırarsınız, sonra bu məsələyə münasibət bildirəsiniz. İkinci verilişin mahiyyəti barışıqdan, keçmiş tarixi hadisələrə obyektiv qiymət verməkdən gedir. Mən çıxışımın əvvəldə dedim, Kommunist Partiyasının mövqeyi nədən ibarətdir? 70 il Kommunist Partiyası bugünkü Azərbaycanın iqtisadi potensialının formalaşmasında iştirak edir. Yəni onun zəhmətinin, həmin dövrün məhsuludur. İkinci bir tərəfdən siz deyirsiniz ki, Şamiyanın əleyhinə söz deməyə çəkinir. Mən hüquqşünas kimi deyim, bilirsiniz, qara köçürü lazım deyil. Mən deyirəm, tarixi faktlara istinad edərək həmin məsələyə siyasi qiymət verilə bilər və mən də bunun tərəfdarıyam. Burada nə qəbahətli söz oldu ki, siz mənim fikrimi təhrif edirsiniz. Çox üzr istəyirəm. Müstəqil Azərbaycanın dövründə, müstəqil Azərbaycanın efirində siz Şamiyan əleyhinə söz demirsiniz. Hələ deyirsiniz Şamiyan haqqında az qaldı deyəsiz Şamiyanın ayaqqabısını yalıyorlar. Bəli, mən elə bir fikir irəli sürdüm. Mən inanın ki, səmimi deyirəm, əgər sizi tanımadan, sizin haqqınızda hansısa bir iddialı bir olsa, sizin işinizi araşdırmadan mən o məsələyə mövqe bildirmərəm. Yəni ki, əgər Elşad müəllim haqqında bir söz deyirlərsə də, mən o məsələni bilmədən necə özümdən asılaqdan? Azərbaycan müstəqilliyinin bu 30 ili, üstəlik, səhv eləməmsə Firdosi xanım, 98-ci ildən biz 31 martı rəsmən qeyd edirik. 26 mart 98-ci il, bəli, Prezident Heydər Əliyevin xüsusi fərmanı. Yəni, bu qədər müddət kifayət eləmədimi ki, misal üçün, ya Firdosiyyə xanım olsun, ya digər tarixçilərimiz olsun, çağırıb və Azərbaycan Kommunist Partiyası bu məsələyə qiymət verib, o üstündən o ləkəni ən azı çıxarsın. Kommunist Partiyasında fərdlərin... Üzr istəyirəm, sizə deyirəm, bu cəsarəti kim verib? Kim? Haradan alır siz bu cəsarəti ki? Siz bunlar əleyhinə danışmaq istəmiş. Bizim tarixdir. Lap Kommunist Partiyasında olubsunuz. Deyin, filan vaxtı, bax, cinayət törədiblər, filan vaxt səhvlər olub. Bizim tariximizdə bunların ağır yeri var. Siz demirsiniz onu. Mən eşitməm, çox üzr istəyirəm. Reyting xətrinə itham eləmək fikrim yoxdur. Heç kimdən də qorxacağım yoxdur. Çünki bilirsiniz nə edirsiniz, nə inanırsınız, nə arxalanırsınız. Mən öz həqiqətə və özümün cəmiyyətdə tutduğum düzgün yola arxalanıram. Mən 5 il parlamentin üzvü olmuşam. Başa düşsünüz. Siz deyirsiniz ki, 5-ci kolon. Yəqin ki, hökumət orqanları ayrılaşdırıb, Rauf Qurbanovun kimliyi hamıya məlumdur. Deməkdən məqsədim onu bilirsinizmi? Gəlin belə danışdıq. Bəzi məsələn obyektiv qiymət verir. Mən demək istəyirəm ki, çox üzr istəyirəm. Bu bizim Ədliyyə Nazirində qeydiyyatdan keçmiş, yəni, beləsən, partiyanın emblemi, atributlarından biridir. Mən Firdosiyyə xanımın yaradıcılığını bəzənizə araşdırmalarını yaxşı izləyirəm. Nərmanovun yaxşı tədqiqatçılarını bilirəm ki, bu mənada bir dəfə də səhv eləməmsə, xatirindən çıxmasa, studiyada bir yerdə olmuşam. Deməkdə məqsədim odur ki, mənim güvəndiyim özümün düzlüyümdür.
ve Azerbaycan Komünist Partisi'nin bu meselede düzgün bir mövqe tutmalıdır. Biz bunu ayrıca sessiz mövzu kimi müzakirə edirik. Çok özür istedim bir məsələni. Mən təklif edirəm ki, tarixçilər məsələni, tarixi məsələri araşdırır, siyasetçiler ise ona siyasi qiymət verirlər. Mən təklif edirəm ki, siz o dediğiniz komissiyanın təklifini koyun. Əgər Komünist Partisi'nin rəhbəri və onun bürosu o faktlardan kənara nəzərə almayıb, o bəyanatı qəbul edilməsə, onda sizin ittiham eləməyə haqqınız var. Özür istəyirəm, tarixi faktlar var. Niyə manipülasiya edirsiniz ki, gəlsin, iclas keçirsin. Tarixi faktlar var, cinayətçi var. Azərbaycanın tarixi var, ortada. Min bərəkət halal nimət və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü reklamlardan sonra davam edəcək. Min bərəkət halal nimət və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü reklamlardan sonra davam edir. Keyfiyyətin və halallığın nişanəsi min bərəkət halal nimət. Ağız dadınızı dəyişəcək manqal üstü ət məhsulları. Tam yeni texnologiya, keyfiyyətli xam malla, ədvalarla, halallıq və dürüstlüklə hazırlanan manqal üstü fərqli bir daddır. Doktorskaya və Lyubitskaya texnologiyası ilə hazırlanır. Həm dadı, həm keyfiyyəti ilə seçilir. Tam halal qaydada hazırlanır. Manqal üstü, dadların üstü, min bərəkət, halal nemət. Budur əsl keyfiyyət. Dünyanın yeganə sənaye universiteti Ankara Ostim Texnik Universiteti. Sizin övladınız da bu universitetin tələbəsi ola bilər. İldə təhsil haqqı 15 min dollardır. Amma sizə yox, Z-Times şirkəti sizə fürsət təklif edir. 90%-li endirim ildə 2 min dollar ödəməklə övladınız bu nüfuzlu universitetin tələbəsi ola bilər. Universitetin diplomları bütün dünyada tanınır. Z-Times şirkəti heç bir xidmət haqqı almır. Bu fürsətdən yararlanın və övladınız mükəmməl təhsil alsın. Z-Times indi təhsilin zamanıdır. Burada Azərbaycan bir başqa məsələ də çıxdı ortaya. Siz deyirsiniz ki, üzr istəyirəm, o döş nişanında Azərbaycan SSR-nin deməli bayrağın təsviri var. Burada indi bir var Azərbaycan Komünist Partiyası təsis olunub müraciət edirlər. Bəs onda Ədliyyə Nazirliyi həmin emblem altında o təşkilatı qeydə alanda ona da diqqət yetirməlidir. Deməli, Ədliyyə Nazirliyi qəbul eləyibdir bunu. Çox üzr istəyirəm. Bu Azərbaycan SSR-i deyil. Azərbaycan Komünist Partiyasının emblemi. Amma lazımdır o diqqət yetirmək. Üzr istəyirəm, tamamilə düzdür. Ədliyyə Nazirliyi qeydə almır. Sadəcə siyasi partiyalar qurultayda qəbul edir, seçki vaxtı həmin sənədlər göndərilir, emblem göndərilir Mərkəzi Seçki Komissiyasına, ondan sonra paylanır. Yəni, məramnaməsi, məramnamə. Çox üzr istəyirəm, bir məsələni gedirəm. Mənim bu emblem partiyanın atributu olanda Azərbaycan SSR-i yazılmır. Azərbaycan 70 yazında Azərbaycan Sovet Sosialist Respublikasının fəaliyyət göstərib. Bu emblemdə isə Azərbaycan Komünist Partiyası, necə ki başqa partiyalar, demokratik parti olan kimi, sosial demokrat partiyası olduğu kimi, aynen. Azərbaycan partiyası olduğu kimi, bunu ayrıca müzakirə edirəm. Əzmənim, mən bir əlavə eləmək istəyirəm. Deməli, amma mən Rauf müəllimə bir sual vermək istəyirəm. Buyurun, sonra keçim əsas mövzuya. Buyurun, Əzmənim. Rauf müəllim, mən bildiyimə görə Azərbaycan Komünist Partiyası Sovet İttifaqı Komünist Partiyasının tərkibinə daxildir və başında da Zyuganov durur. Düzdür mü bu? Mən bu məsələyə bir balaca qısa aydınlıq gətirim. Bəli, bütün siyasi partiyalar beynəlxalq qurumların üzvü olduğu kimi Azərbaycan Komünist Partiyası da beynəlxalq komünist təşkilatı olan Komünist Partiyalar İttifaqının 94-cü ilin dekabrından bu günə kimi həqiqi üzvüdür və Azərbaycan Komünist Partiyasının sədri kimi də mən həmin təşkilatın icraiyyə komitəsinin üzvlərindən biriyəm. Tərkibinə daxilsiniz. Bəli, biz orada könüllülük, necə ki, Azərbaycan dövləti Avropa Şurasının üzvüdür. Necə ki, məsələsini Avropa 20-ci ildə də elə deyirdilər. Yəni, burada hansısa həmin orqan tərəfində, həmin qurum tərəfində hər hansı bir öhdəlik yoxdur. O cümlədən də Azərbaycanda fəaliyyət göstərən digər partiyalar ki, beynəlxalq qurumların üzvüdür, təbii ki, onların da öhdəlikləri yoxdur. Biz beynəlxalq qurumun, nəinki Rusiya, siz dediniz, Bəhlul Zyuganovdur. O cümlədən Avropada Sol Qüvvələrin Birliyi Bakı Azərbaycan Komünist Partiyası 98-ci ildən həmin qurumunda üzvüdür. Biz dünyanın 153-dən artıq məcburiyyətində qalmışam. Çox üzr istəyirəm. Siz deyirsiniz ki, beynəlxalq təşkilatın üzvü çox gözəl. Bizim cümhuriyyətin parlamentində hümməkçi, sosialist təmsil olunan çox nümayəndələrimiz olur. Bəli. O cümlədən də Paris nümayəndə heyətinin iki üzvü, Əkbər Ağa Şeyxülislamov, Məmməd Məhərrəmov, beynəlxalq sosialist internasionalı təşkilatına ərizə ilə də müraciət ediblər ki, Azərbaycanı ora qəbul eləsinlər. Bu bir başqa şeydir. Amma biri də var, olmayan beynəlxalq subyektin
Sobikapi dedi. Sovetlər İttifaqı deyilən bir beynəlxalq subyekt yoxdur axı. Onun üzvü olmaq nə deməkdir? Bir müəllimə çox üzr istəyirəm. Yəqin mənim fikrimi iştirakçıların hamısı təsdiq elə, o cümlədən aparıcı. O qeydiyyatdan keçməmiş bir qurum beynəlxalq təşkilatının üzvü adlana bilməz. Yəni Komünist Partiyalar İttifaqı dünyanın sol qüvvələrini özündə birləşdirən bir təşkilatı var. O da dövlət qeydiyyatından keçmiş bir orqandır və onu da müəllim qeyd elədiyi kimi bəli. Mikrofona Nəzakət xanım. SVKP-nin üzvü nə deməkdir? Həmin təşkilatın rəhbəridir. Komünist Partiyalar İttifaqı, TR, Sovet İttifaqı Komünist Partiyası. O TR-dən sonra onu göstərir ki, yəni bu keçmiş Sovet İttifaqı Komünist Partiyalarına daxil olan Respublika Komitələrinin... Vəziyyət mən bildiyimdən də pis imiş. Onu göstərir ki, Rauf bəy, siz Azərbaycanda həmin o Sovet KP-nin təmsilçisi kimi çıxış edirsiniz. Niyə sağa sola burcutma lazım deyir. Elə açıq yazılı da orada, siz özünüzü etiraf edirsiniz. Rauf Qurbanov, Azərbaycanda çox ifadənizdə xahiş edən bəzi diqqət eləyin. Mən İstiqamət bildirirəm. Mən Azərbaycan Komünist Partiyasının sədri kimi Azərbaycan Respublikası Ədliyyə Nazirində qeydiyyatdan keçmiş bir partiya kimi fəaliyyət göstərilir. Və 5 ildə parlamentdə təmsilçilik eləmişik. Bugün də Azərbaycanın bütün ictimai siyasətində fəal iştirakçılardan biriyik. Mən bayaq demək istədim ki, bu 44 günlük müharibədə Azərbaycan Komünist Partiyası dünyanın 150 ölkəsinə Azərbaycanın haqq səsinə qədər müraciətlər, bəyanatlar qəbul edib. Bizim beynəlxalq təşkilatda təmsilçiliyimiz məhz biz üçün bu şəraiti yaradır ki, Azərbaycanın haqq səsini dünya çatdıra bilək. İndi bilmirik siz necə çatdırırsınız. Buyurun. Araşdıra bilərsiniz. 1918-20-ci illər Azərbaycan tarixində belə həm də Qərb Azərbaycan tarixində ən qanlı səhifələrdən biridir. Bildiyimiz kimi 20-ci əsrdə Qərbi Azərbaycanda soydaşlarımız 4 dəfə deportasiya və soyqırımına məruz qalıblar. 1956-cı illərdə, 1918-20-ci illərdə, 48-53-cü illərdə və 1988-1991-ci illərdə. Və üzr istəyirəm əzmən, bu üçündə, dördündən üçündə birbaşa Komünist Partiyası rol oynayıbdır. Buyurun. Təbii ki, Komünist Partiyasına çevirməyək yenə mövzunu. Deməli, 1918-20-ci illərdə Qərbi Azərbaycanda nələr baş verdi? Bizim əsas mövzumuz bundan ibarətdir. Mən bu məsələyə bir balaca qabaqdan gəlmək istəyirəm. Firdovsiyyə xanım yaxşı bilir bu dövrü. 1915-ci il, mən bunu kitabımda da yazmışam, fevralın 15-i 19-u arası Tiflisdə Daşnak Sütun Partiyasının 9-cu qurultayı keçirilirdi. Və həmin qurultaya Andranik birbaşa döyüş bölgəsindən birbaşa qurultaya gəlir və çıxır tribuniya. Orada ya indi, ya heç vaxt şuarını irəli sürür və erməni drujinalarının bir mərkəzdə birləşdirilməsi məsələsini qaldırır. Əslində qalında bu nizami o erməni ordusunun yaradılmasına doğru atılmış bir addım idi. Və tarixdən də bilirik ki, 15-17-ci illərdə erməni bu drujinaları, dəstələri Türkiyədə türk əhalisinə qarşı hansı soyqırımları törədiblər. Qanlı cinayətlər. Və 17-ci il hadisələrindən sonra xüsusilə 1917-ci il Oktyabr inqilabından sonra ermənilər təkrar yığılırlar Tiflisə Oktyabr ayının sonlarında. Və erməni milli qurultayı keçirirlər və orada Rusiya Ermənistanının Rusiya Federativ Respublikasının tərkibinə daxil olması məsələsini ortaya atırlar. Yəni artıq Cənubi Qafqazda erməni dövləti yaratmaq ideyasına artıq Türkiyədəki məğlubiyyətə uğradılar və bu prosesə başlayırlar. Çox maraqlıdır ki, bir müddətdən sonra proseslər dəyişir Rusiyanın məğlubiyyəti ilə bağlı. Ərzincan müqaviləsi ilə bağlı 17-ci ilin dekabrın 5-də Rusiya qoşunları Ərzurumdan Qarşıdan çıxmaq məcburiyyətində qalır və dekabrın 19-da 17-ci ildə Rusiya Qafqazda Rusiya ordusu özünü buraxır. Dekabrın 26-da Rusiya Çar Rusiyası qoşunları tərkibindəki erməni bölmələri könüllüləri də buraxılır və həmin könüllülərin Cənubi Qafqazda Azərbaycanlıların soyqırımını həyata keçirməsinə bir növ start verilir. Vəhşi qvi... Yəni, bəli, o könüllü dəstələr hamısı birləşərək Cənubi Qafqaza keçirlər və bildiyimiz kimi Nazaryanın başçılığı ilə, General Nazaryanın başçılığı ilə böyük bir erməni korpusu yaradılır
və Cənubu, xüsusilə Qərbi Azərbaycan, Qarabağ, Zəngəzur ərazilərində azərbaycanlıların soyqırımını həyata keçirirlər. Mənbələrdə belə məlumatlar var ki, 180 minlik bir ordu yaradılır və 3 diviziyaya bölünür və bu diviziyalardan biri Andranikin başçılığı ilə Naxçıvana keçərək Naxçıvanda qırğınlar törədir, Zəngəzurda qırğınlar törədir və Qarabağda qırğınlar törətmək yəni səlahiyyətini əlinə alır. Dronun başçılığı ilə İrəvanda, İrəvan çuxurunda, Dərələyizdə qırğınlar törədilir. Sulikovun başçılığı ilə də Göyçə mahalı ərazisində 3-cü diviziya böyük qırğınlar törədir. Təbii ki, mən bura Şimal Azərbaycanı aid eləmirəm. Şamiyan özü təbii ki, hamızas və o cümlədən Azərbaycan bütün bölgələrində, amma bizim mövzumuz Qərbi Azərbaycandır. Qərbi Azərbaycan olduğu müəllim, üçün bir dəqiqə biraz yanlışlıq olar. Hələ 18-ci ilin yazı üçün necə biz İrəvan quberniyasını Şimali Azərbaycan və yaxud da Azərbaycan Cumhuriyyəti qurulacaq ondan ayıra bilərik? Hələlik eyni statusda. Yox, bəli, eyni statusda, amma bizim mövzumuz Qərbi Azərbaycan ərazisindəki qırğınlar olduğu üçün Mən ora köhləmək istəyirəm. Yəni, Zəngəzurda kimin dəstəsi oldu? Amma aydın olunsun ki, bizdən qopmamış. Yəni, belə desək ki, yalnız ermənin əlində olan... Amma, Firdevs xanım, bir dənə məsələ var, bir dənə məsələ var. Tutaq ki, adını çəkdiyiniz o erməni zabitləri başçılığı ilə qırğınlar törədilər. Onlar daha çox, yəni onlar solçu deyildilər, millətçi idilər, daşnaqlar idi. Bakıda isə Bolşevik adı ilə yenə ermənilər Bakı və onun ətrafında qırğınları törədirdilər. Senari eyni idi, partiyalar aktarıb. Qərbi Azərbaycanda o qədər qırğınlar törədilirdi ki, hətta Zaqafqaziya Seyminin də bir neçə iclasında İrəvandakı hadisələr müzakirə olunurdu. Və hətta ora nümayəndə heyətdə göndərilmişdi vəziyyəti araşdırmaq üçün. Sizin qeyd elədiniz, amma məsələ ondadır ki, onlar özlərini bir solçu partiya kimi təqdim də eləyirdilər ki, çar məmurları bu barədə açıq yazmışdılar ki, ermənilər sosial-demokratlığı qəbul eləməklə bu partiya qarşısında çox böyük vicdansızlıq eləyiblər. Çünki onlar heç zaman öz proletarlarını, öz proletarlarına, müsəlman kapitalistindən, belə desək, aşağı tutmayacaqlar. Demək olar ki, onda eynidir. Bu xət faktiki olaraq sonradan o daşnaqçısının üzvlərinin SSR dönəmində də qayıtmasına elə güya o amil, onların o biraz solçuluq pərdəsi. Maraqlı arayışıdır. Nəzgir xan, baxın, indi biz Qərbi Azərbaycandan, İrəvan ərazisindən danışanda etiraf eləməliyik ki, 18-ci ildə İrəvanın güzəşdə gedilməsi bu cümhuriyyətə aid olan bir məsələdir və bugün də siyasi müzakirələrə səbəb olur. 20-ci ildə Azərbaycanda baş verən siyasi hadisələrdən dərhal sonra Ermənistanda Sovet hakimiyyəti qurulandan bir neçə gün sonra Zəngəzurun güzəşdə gedilməsi, bunlar ikisi də 18 və 20-ci ilin böyük ərazi itkiləridir. Bu, daha çox həmin ərazilərə olan, Ermənistanın da həmin ərazilərə iddiaları var idi, Azərbaycanın da, Azərbaycan Demokratik Respublikasında və ADR Ermənistanın xeyrinə olaraq, mən bildiyim qədərlə, bu iddialardan əl çəkdi. Yəni, öz iddialarını geri götürdü. Güzəşdə getdi, yəni, o öz ərazisini güzəşdə gedə bilərdi. Amma iddialardan əl çəkmək isə mübahisəli ərazi olan iddialardan əl çəkmək idi və bu da təbii ki, ermənilər bunu, yəni bir ovuc erməninin Qafqazda, Türkiyədə, Cənubi Qafqazda, Kiçik Asiyada, Anadoluda bu qədər qırğınlar törətməsi birdən-birə baş qaldırıb. Mənə belə gəlir ki, bu böyük bir geosiyasi oyunun bir hissəsi idi, bir parçası idi. Yəni, necə ki, bugün bizim regionumuzda böyük dövlətlər o siyasəti həyata keçirirlər, yəni qərb ölkələrdə olsun. 100 il əvvəl də eyni siyasət həyata keçirilirdi. Yəni ermənilər həm də Amerikadan, Fransadan, sir deyil ki, İngiltərədən dəstək alırdılar. Həmin yəni Versal konfransını, Birinci Dünya Müharibəsinin qalib dövlətləri, Versal sülh konfransında söz sahibi olan ölkələr ermənilərə bu haqqı vermişdilər. Belə deyək ki, bu bir kart blanş vermişdilər və sir deyil ki, prezident deməli Wilson'ın 14 maddəsində erməni məsələsi də öz əksini tapmışdır. Onun hazır gəlmişdir artıq. Bəli, Budros Wilson hazır gəlmişdir. Və ermənilər artıq özləri üçün hərbi, diplomatik və digər, yəni o zəmin hazırlamışdılar, dəstəyi almışdılar. Buna görə də bizim halal tarixi torpaqlarımıza, belə deyəm, üzr istəyirəm, həyasızcasına iddialar irəli sürməkdən belə çəkinmirdilər. Və təbii ki, Demokratik Respublikanın da dəstəyi var idi, amma Ermənistan qədər, ermənilər qədər deyildi. Həm də ermənilər öz iddialarını terror vasitəsilə, Daşnaqsütun bir terror təşkilatı idi və onun vasitəsilə həyata keçirirdilər. Qırğınlar soyqırımı vasitəsilə özü yəni, İrəvanın güzəşdə gedilməsi qaçılmaz bir addım idi.
Yəni həmin dövrün geosiyasi şəraitindən dolayı yəqin ki belə bir qərarı qəbul eləmə olmaz. Qəbul eləmədiniz. Güzəştə gedilməsi sözünü qəbul eləmədiniz. Deyirsiz əraziyə iddialarından imtina elədi. Bu cür təqdim edirsiniz. Deməli bu məsələ indi mübahisəlidir də. Yəni bir qrup belə yanaşır ki, ərazi güzəştə gedildi. Mənə belə gəlir ki, həmin dövrün geosiyasi şəraiti və demokratik respublikanın içərisində olduğu durum onu məcbur elədi ki, o bu iddialarından əl çəksin. Yəni siz bunu iddialardan əl çəksin kimi qəbul edirsiniz. Çünki başqa cür olsaydı, bəlkə qalan əraziləri də itirə bilərdi. Bu tamamilə yanlışlıqdır. Mən çox üzr istəyirəm. Yox, yox. Mənə təqsir edirsiniz, haqqınızdır. Yanlış deyə bilməzsiniz. Sizin öz mövqeyiniz var, mənim öz mövqeyim var. Biri var subyektiv mövqe, mən üzr istəyirəm. Bir də var tarixi faktlar. Mən haqq münasibətlər mütəxəssisi olaraq həmin məsələyə öz oxuduğum mənbələr prizmasından belə yanaşıram. Siz öz mən də araşdırmacıyam. Siz öz araşdırmalarınız nöqteyi nəzərdə. Siz mənim fikrimə yanlışdır deyə bilməzsiniz. Yox, mən üzr istəyirəm. Çünki o siz deyin ki, mənim fikrim bundan ibarətdir. Amma məni təksib eləyib yanlış demək. Axı, mən bu hüququ sizə verirəm. Azərbaycan Demokratik Respublikası. Aha. Məsələ ondadır ki, bir baxın görün, bu Azərbaycan Demokratik Respublikası elan olunanda onun hansısa bir hüdudları, hansısa bir maliyyəsi, ordusu tam oturuşmuş bir dövlət kimi idi mi? Mən də elə onu demək istəyirəm ki, zəif durumda olduqları üçün yeni yaranmış dövlət. Ermənistan iddialı idi, israrlı idi, amma Azərbaycan isə zəif olduğu üçün hətta iddiasından da əl çəkdi. Axı, tamamilə farklı. Əl çəkməyə məcbur oldu. İddiadan əl çəkməsəydi, bugün İravan, Zəngəzur, Göyçə bizim olardı. Axı, bilirsiniz o zaman durum necə idi? Mən də o durumu deyirəm ki, siz yəqin ki, mənə diqqətlə dinləmədiniz. Mən demək istəyirəm ki, həmin dövrün geosiyasi şəraiti bizim xeyrimizə olmadığı üçün. Ermənilərin çox böyük beynəlxalq dəstəyi olduğu üçün. Görürsünüz, Türkiyənin və Azərbaycanın... Amma bir məsələ var. Xalq Cumhuriyyəti iddiadan imtina elədi mi? Yəni, İravan... İddiadan heç imtina da olunmadı. Həm də o, deyirsiniz, beynəlxalq təzik var idi. Ermənistanı tanıdısa, demək iddiadan. Siz... O ərazi çərçivəsində Ermənistanı İravan, Göyçə, Zəngəzuru Ermənistanın tərkibi kimi tanıyıbsa və onunla artıq sonradan müqavilələri bağlayıbsa, deməli, bu tanınıb. Hansı müqavilələr bağlanıb? Sovet dövründəki müqavilələr. Sovet dövründəki başqa bir dönəmdir, Cumhuriyyət dönəmində başqa bir dönəmdir. O artıq Sovet Azərbaycanı və Sovet Rusiyasının olduğu və yəni, qatısı olduğu. Yəni, fakta görə qiymət verdilər. Bəli, siz o deyirsiniz ki, 18-ci ilin yazında regional və beynəlxalq, daha da çox regional konyunktura şəraitində İrəvanı, özə şəhərdən söhbət gedir, İrəvan quberniyasından yox, İrəvan şəhərinin siyasi mərkəz kimi güzəştə gedilməsi regional konyunkturanın belə desək özlərinin də böyük bir bədbəxtlik və şər zərurət adlandırdığı kimi güzəştə gedilməsi bunda haqlısınız. Amma deyəndə ki, yox, Azərbaycan Demokratik Respublikası sanki bu 10 illərlə fəaliyyət göstərən bir dövlət olubdur. Mən demədim. Mən dedim ki, o məcburi şərait, zəiflik, içində olduğu geosiyasi durum onları məcbur elədi bu addımı atmağa. Burada zəiflik və yaxud da qüvvətli belə desək iradədən söhbət getmir. Yox, iradə söhbəti deyil. Üç respublikanı yaradan kimdir? Üç respublika hansı şəraitdə yarandı? İstər Ararat Respublikası, istər Azərbaycan Cumhuriyyəti, Gürcüstan Cumhuriyyəti. Osmanlı dövlətinin regionda hərbi baxımından üstünlüyü dövründə bu həyata keçən bir akt oldu. Amma sonra Mudros müqaviləsindən sonra və Osmanlı şəraiti, Osmanlı elə bir vəziyyətdə oldu ki, Qafqazdan ordularını geri çəkməli oldu. İrəvanın haqqında yəni, sənəd bundan Mudrosdan qabaq qəbul olunubdur. Qabaq qəbul olunubdur. Yəni ki, hətta iddiası ilə bağlı Nəzakət xanım, mən sizə deyim ki, onlar demişdilər ki, gələcəkdə konfederasiya şəklində yaşamaq baxımından, Yelizavetpol quberniyasının yuxarı hissəsinə iddia etməmək baxımından şər zərurət kimi İrəvanı güzəştə getdik. Ondan qabaq olmalı ola bilərdisə belə bir statusda şəhər, bu ola bilərdi ancaq Gümrü. Gümrü də artıq Osmanlının nəzarəti altındaydı. Osmanlı da öz hərbçisinin qanı hesabına İrəvan quberniyasının 5 qəzasını nəzarəti altına salmışdı, güzəştə getmək istəmirdi. Bunlar aydındır da. Yəni Fəxrəddin xan, mən demək istədiyim ki, İrəvan və digər şəhərlərin bəli, Osmanlının bir dövründə Almaniya ilə müttəfiq olması, yəni Antantan bu
gücü gəlib, yəni 15-ci müttəfiq idilər də. Yəni Osmanlı bunun müttəfiqi idi. Almaniya ilə müttəfiq idi. Kaiser Almaniyası ilə müttəfiq idi. Amma orada maraqlar artıq qarşı-qarşıya gətirmişdi. 6 il Bakı Dövlət Universitetində tarix keçmişəm. Mənim profilim tarix oldu. Mən sizin mülahizələrinizə hörmətlə yanaşıram. Mən də hörmətlə yanaşıram. Amma bəlkə biz eyni sözü deyirik. Aydınlıq olsun. Bəli, aydınlıq olsun. Yəni təkzib eləmək xətrinə mən açıq deyəcəm. Təkzib eləmək yox. Amma mən o fikrimdə qalıram ki, Ermənistanın, ermənilərin beynəlxalq dəstəyi həddindən artıq güclü idi. Onlar bu prosesə yüzillər boyu hazırlaşmışdılar. Əhali faktoru kimi regionda artıq var idilər. Bəli, var idilər. Siz müəllim də qeyd elədiniz. Bizi fakt qarşısında qoydular. Amma Azərbaycan isə daha zəif mövqedə idi. Türkiyənin dəstəyi müvəqqəti oldu. Türkiyə zəifləyən kimi, Osmanlı Türkiyəsinin dəstəyi zəifləyən kimi Azərbaycan da başladı. Xoyskidən dediniz, nəsə deyəcəksiniz? Rəsulzadə o zaman İstanbulda olanda bilirsiniz ki, Batumda danışıqlar aparırdı Rəsulzadə ilə Məhəmməd Həsən Hacinski. Xoyskinin teleqramı var Hacinskiyə ki, biz ermənilərlə müharibəni artıq qurtardıq, İrəvanı güzəştə getdik, belə bir ifadə var. Sonradan Rəsulzadə İstanbuldan deyəndə ki, yeni iddialarla ermənilər gəliblər, onda belə bir ifadəsi var. 31 iyul 18-ci il məktubunda. Əgər onlar iddialarını davam etdirsələr, biz İrəvanı güzəştə getməkdən imtina edəcəyik. Və orada münaqişəli bütün ərazilərin həlli bilirsiniz nə zamana saxlamışdı? Paris sülh konfransında onların müqəddəratı hələ həll olunacaq idi. Yəni Azərbaycan Cumhuriyyəti o ərazilərdən imtina etməmişdi. O iddianı çox ciddi fərqdir. Sonda imtina eləmək məcburiyyətinə qaldı. Yəni siz detalları, faktları xatırlayırsınız. Mən isə geosiyasi, qlobal yanaşıram məsələyə. Siz tarixçi kimi, yəni məsələlərin detallarına. Mən onun əsasında deyirəm ki, Versal sülh müqaviri imtina etdi. İmtina etməyə məcbur oldu. Mən demirəm ki, o istədiyi üçün elədi. İmtina eləməyə məcbur oldu. Yox, məncə bunlar ayrı-ayrı terminlərdir. Və bunu da biz ayrıca mütləq müzakirə etməliyik. Yox, bu məsələyə geosiyasi, qlobal nöqtə nəzərdən. Fərq etməz. Əgər Versal sülh konfransında bilirik ki, Azərbaycan, İran özü də etiraz eləyirdi Azərbaycanın müstəqilliyinə. Razıyam. Zaten düşmənlərimiz çox idi ətrafda. Bəli, bircə dəqiqə bir məsələni də deyim. Mən, bu da mənim mövqeyimdir. İndi mən də deyəcəm, mən tarixçi deyiləm, Rauf mənim təkrarlamış olacaq. Amma bütün hallarda mən düşünmürəm ki, Azərbaycan Xalq Cümhuriyyəti belə deyək, imtina elədi iddialarından və yaxud da İrəvanla bağlı. Çünki biz də bu məsələni qaldırırıq, çünki müxtəlif fikirlər səslənir. Min bərəkət, halal nimət və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü reklamlardan sonra davam edəcək. Min bərəkət, halal nimət və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü reklamlardan sonra davam edir. Dünyanın yeganə sənaye universiteti Ankara Ostim Texnik Universiteti. Sizin övladınız da bu universitetin tələbəsi ola bilər. İldə təhsil haqqı 15 min dollardır, amma sizə yox. Z-Times şirkəti sizə fürsət təklif edir. 90%-li endirim, ildə 2 min dollar ödəməklə övladınız bu nüfuzlu universitetin tələbəsi ola bilər. Universitetin diplomları bütün dünyada tanınır. Z-Times şirkəti heç bir xidmət haqqı almır. Bu fürsətdən yararlanın və övladınız mükəmməl təhsil alsın. Z-Times indi təhsilin zamanıdır. Yaxşı, tutaq ki, Cümhuriyyətdir. O üç cümhuriyyət eyni vaxtda yarandı və fakt qarşısında qalmışdı Azərbaycan. Axı 20-ci ildə Azərbaycan daha öndə idi. Sovet hakimiyyəti bizdə daha tez quruldu. Və Ermənistanda xeyli bir neçə ay sonra, təxminən 29 noyabrda quruldu, 20-ci ilin. Onda niyə güzəştə gedildi ərazilər? Onda nə baş verdi? O, sovet hissəsi ilə bağlı Rauf müəllim daha gözəl bilər də. Rauf müəllim deyir, mən tarixçi deyirəm. Yox, o hissəsi yəqin ki, Komünist Partiyasının dövrüdür. Onda, Nəzgət xanım, gəlin mikrofonu verək və 20-ci ilə də bağlı məsələyə aydınlıq gətirək. Əgər bizim razılığımız olmadan, biz güzəştə getməmişik, iddiadan əl çəkməmişiksə, deməli, İravanı, onda biz işğal olunmuş şəhər statusu, yəni ermənilər bizim əlimizdən zorla alıb. Onda biz gəlin bunu tarixi, hüquqi faktlarla əsaslandıraq ki, bu bizim
öz ərazimizdir, amma işğal olunmuş torpaqdır. Bəli, onda biz fikirlərimizi bu əsasda qurmalıyıq. Yəni ya biz güzəlikdə getmək məcburiyyətində olduğumuzu qəbul edib susuruq, Elçin müəllim. Və yaxud da o şəhər işğal olunubdur, biz güzəlikdə getməmişik. Biz bu verilişdə konkret susmuruq, çünki hashtag-ı da belə yazmışıq. Yox, xalq olaraq, yəni deyirəm də, dövlət olaraq siyasi ideyalarımızdan əl çəkməli. Və yaxud da deməli ki, İrəvan bizim iradəmiz əleyhinə işğal olunubdur və həmin işğal olunmuş şəhər Azərbaycan Demokratik Respublikasına məxsusdur, hansı ki Azərbaycan Respublikası da onun hüquq varisidir. O zaman biz İrəvanın qaytarılması ilə bağlı kampaniya başlamalıyıq. Biz Azərbaycan Cumhuriyyətinin hüquqi varisi kimi özümüzü elan etmədik, amma tarixi siyasi varisiyik. İrəvan quberniyasında bütün ərazisi cumhuriyyətə verilməmişdi. Amma sovetlər dönəmində o İrəvan quberniyasının qalan əraziləri də artıq Ermənistana verildi. 10 min kvadrat kilometrə yaxından gəldi, 29 min kvadrat kilometrə çıxdı. Aydın Fədəl Səhəm, mən İrəvan şəhərindən bugünkü mövzu İrəvan olduğu üçün məddiyyatlara varmadan İrəvandan deyim ki, bu təkcə İrəvan yox, başqa Azərbaycandan yox. Ümumiyyətlə, o Cənubi Qafqaz Respublikaları arasındakı ərazi iddiaları, mübahisələrin, müqəddəratı Paris sülh konfransında həll olunmalıydı. Ona görə müvəqqəti olaraq belə dondurulmuş məsələlər idi. Buyurun, 20-ci il. Axı Azərbaycan artıq 20-ci ildə başqa cür idi. İstərəm ki, bu məsələlərin bir balaca keçmişinə ekskurs eləyək. Əgər tarixçi alimimiz məni təsdiq eləyək ki, 1828-ci Türkmənçay müqaviləsində məhz Cənubi Qafqaz bütövlükdə 2-ci İran-Rusiya müharibəsindən sonra bütün Azərbaycan ərazisi, bugünkü Ermənistan, Dağıstan, o cümlədən Gürcüstan, Rusiya imperiyasının ərazisinə daxil oldu. Yəni, bayaq özünüz də qeyd edirsiniz, Ermənistan quberniyalar. Sözü yox idi, burada da dəqiqliyə. Yox, yəni, mən deyirəm ki, bugünkü Ermənistan həmin müqavilənin şərtlərinə görə Rusiya imperiyasının təşkilinə daxil oldu. Amma sualım çox konkretdir. Aldı hakimiyyəti ələ, niyə bir neçə aydan sonra könüllü şəkildə Zəngəzuru heç bir məsələ olmadan, heç bir baskı, zəmin olmadan dekabr ayın birində verildi. Niyə? Mən çox vacib bir məsələyə münasibət bildirim sizin bu sualınızın fövqündə. Bir fərdi insanın hərəkətini siz ümumi bir partiyanın hərəkətini eyniləşdirirsiniz. Bunu fərd elədi. Məsələn, üzr istəyirəm. Bunu fərd elədi, yoxsa parti elədi. Yox, çox üzr istəyirəm. Hansısa vəxt, bugün hansısa bir partiyada, sizin partiyada, kimsə bir ədalətsiz mövqe tutursa, ümumi sizin partiyanın adına yazılmaz. Mən heç bir şəxsə bağlamadım. Siz bağlayırsınız bunu şəxsə. Yox, şəxsə bağlamadım. Mən də şəxsə bağlamağın tərəfdarı dedim. Hakimiyyəti kim almışdı? 20-ci ildə hakimiyyəti kim aldı? Komünist partiyası aldı mı? Mən də o sualı partiyanın izləyəm. Onda biz üstümüzün qarşılıqlı bir sual çıxır. 1918-ci ildə öz müstəqilliyini elan etmiş Azərbaycan Xalq Cümhuriyyəti nə üçün İrəvanı paytaxt olaraq güzəşdə getdi? Bayaqdan onu müzakirə edir, Rauf Nəlim. Yox, gözünüz tarixi reallıq var. Mən o da cümhuriyyətin yaradıcılarını, qurucularını günahlandırmaq istəmirəm. Heç kimdən cümhuriyyət almamışdı, hakimiyyəti ələ almamışdı. Siz faktik olaraq hakimiyyəti aldınız və cümhuriyyətin böyük bir hissəsi. Yaxşı təhvil vermişdilər. Siz niyə hədiyə verdiniz? Biz ona hədiyə vermədik ki. Buyurun. Rauf müəllimi şəxsən ittiham deyirsiniz, sizsiz. Axı, Rauf müəllim niyə? Bilirsiniz problem nədən çıxır? Bayaqki məsələ, Rauf müəllim. Ona görə, siz Zəngəzurun verilməsini cinayət hesab edirsiniz, yoxsa yox? Bəli. Zəngəzurun 20-ci ilin dekabrında verilməsini cinayət hesab edirsiniz, yoxsa yox? Yenə deyirsiniz, mən hüquqşünas nöqtəyi nəzərdən hər bir məsələyə cinayət donu gendirmək istəmirəm. Əgər tarix doğrudan da Zəngəzur, üzr istəyirəm, Azərbaycan ərazisi olaraq, qanunsuz olaraq başqa bir dövlətə verilibsə, təbii ki, bu haqsız bir hərəkətdir və bunun detallarını araşdırmaq lazımdır. Rauf müəllim, axı niyə Çağdaş Komünist Partiyası vaxtı ilə Azərbaycan xalqının müqəddəratı ilə bağlı belə bir qanlı səhifələr Komünist Partiyasının iştirakı ilə baş veribsə, niyə onlara siyasi qiymət verib onları qınamır? Axı, sizin ən böyük, belə desək də, sərvət Nəriman Nərimanovdur oradan. Nərimanov qədər 20-ci ilin yazından başlayaraq, payızına qədər sonra da davamlı olaraq Azərbaycan əraziləri ilə bağlı mübarizə aparıbdır. Şərun Dərələyəzi də, Ordubadı da, Zəngəzuru da, Qarabağ da, Naxçıvan da. İndi amma bilirsiniz ki, hətta tanımırdı Sovet hakimiyyətini. Bunu mərkəzi hakimiyyət, özü də bunu Azərbaycan Sovet hakimiyyəti yox, mərkəzi Rusiya hakimiyyəti. Məsələni necə qoymuşlar dərhal? Azərbaycan Cumhuriyyəti məsələsini müstəqil olmasın.
olsun. Azərbaycan quberniyalıqlar şəklində Rusiya Federasiyasının tərkibinə daxil olsun. Məsələni belə qoymuşdular. Fırdosiyyə xanım, mən indi burada üzr istəyirəm, verilişə öz fəaliyyətimi həsrdə açıqlamaq, onu belə desənsə araşdırmaq istəmirəm. Siz də əgər Azərbaycan Komünist Partiyası onda sualım kimi, çox üzr istəyirəm, bizim fəaliyyətimizlə yaxından tanış olsanız, görərdiniz, mən demirəm biz Nərimanov qədər. Ancaq biz də yetərincə bu 30 il ərzində Ermənistan Komünist Partiyasının, o cümlədən Dağlıq Qarabağın, bayaq dediyiniz o müstəqil quruma daxil olmasının qarşısını almaq üçün nə qədər cəhdlər göstərmişik? Yaxşı eləmişsiniz, bunu ayrıca müzakirə edəyərik. Amma mənim sualım, eşitməm, niyə 20-ci ildə Azərbaycan Sovet Hakimiyyəti quruldu və bir neçədən sonra Zəngəzur hədiyə edildi. Artıq Ermənistan SSR-yə. 29-u onlar Sovet hakimiyyətinə elan edirlər. Bir neçə gün sonra, 1 dekabrda Zəngəzur güzəşdə gedildi. Nəriman çıxışı da var bundan bağlı. 1 dekabr. Bəli. Deməli, bizim məntiq müəllimimiz var idi, Gülyev rəhmətlik. Deyirdi ki, mübahisədə qalib gəlməyin birinci şərti öz səhvini etiraf eləməkdir. Siz de Komünist Partiyası'nı, indi Komünist Partiyası'dır, o da sizin sərəfləriniz olub, onun səhvi varsa o səhvi etiraf edin. Veya da bizim səhvimiz varsa bir səhvi etiraf edin. Ama səhvi etiraf edemezsiniz, problem ondadır. İkinci de Azərbaycanın tarixində bu Rusya İmperiyasından bəri bu xətt götürülüb, Azərbaycana həmişə baskı olub, erməni dövləti de beləcə yaradılıb, bir layihə olub. Süni dövlət. Süni bir dövlət yaratmaq məsələsi. 1828-ci toxunduz, ondan sonraki dövrdə o erməni vilayət yaratmaq, sonra bizim torpaqlarda erməni dövlət yaratmaq filan da, sonra Komünist Partiyası, olanda da Komünist Bolşeviklər Partiyası, onların da Azərbaycana münasibəti düşmən münasibət olub. Və həmin bu düşmənlər, bir də cümləm deyim, həmin bu düşmən münasibət... Ermənistan İravan xanlığı ərazisinə ermənilər hansı regionlardan köçürülmüşdür? Onu danışır, ermənilər kənardan gəlmişdir, İrandan, Türkiyədən orada. Bizim özümüzə deyil, ona gəlirəm. Dediyim nədir? Biz Azərbaycan tarixində bizə zərbə vuran hansı qüvvə var? Hansı qövm var, hansı siyasi təşkilatlar var. Bunu açıq deməliyik. Bizim nəsil bilməlidir. Azərbaycan Komünist Partiyası o vaxtı belə götürək ki, ikinci dərəcəli rolda idi. Əsas Rusiya Komünist Bolşeviklər Partiyası idi. Bunlar da onun filialı idi. Yəni, Rusiya Komünist Bolşeviklər Partiyası ad dəyişsə də Azərbaycan xalqının taleyində bir düşmən kimi qalır. Bütün bizim ərazilərimiz onların dövründə kəsilib verilib. Deməli, İravan da, Zəngəzur da onların dövründə kəsilib verilib. Naxçıvan əraziləri də kəsilib verilib. Ondan sonraki dövrdə də Göyçə əraziləri də kəsilib verilib. Yəni, biz açıq deməliyik, bəli, Komünist Partiyası Azərbaycana bir düşmən partiya olub. Düşmən partiya olub və siz də indi onun ideyasının daşıyıcılarısınız. Siz də mövqeyinizi açıq qoyun. Mən də açıq deyirəm ki, bu mövqeyin olmaz. Azərbaycan müstəqil, Azərbaycanın indiki tarixində siz bunu yasalaya bilməzsiniz. Olub, deyin ki, bəli, o vaxt səhv olub. Bu gizlətməyin yeri yoxdur. Mən birinci... Elçin bəy soruşdu, bəli, o bir cinayətdir. Bizim ərazini kəsib vermək o siyasi partiyanın cinayətidir. Bunu da tarix bilir, nəyə araşdıraq? Tarix də bilir, hamı bilir bunu. Bir tərəfdən də mən üzr istəyirəm bir məsələnə deyim. Əslində, Fidosiya xanımın sözünə qüvvət. Fidosiya xanım mənim demək istədiyimi daha elmi, fundamental şəkildə çatdırdı. Buna görə təşəkkür edirəm. Mən hesab edirəm, haradasa bizim Müsavat Partiyası da, yəni Müsavat Partiyasının varisi olaraq 18-ci ildə İravan məsələsində də bir siyasi qiymət verməlidir. Tarixi şəraiti nəzərə almaqla. Onlar da deməlidirlər ki, hansı problemlər olub. Bunu etiraf eləmək pis deyil, pis vərdiş də deyil. İndi bir şey də mən sizə deyim də, bu Azərbaycan Milli Şurası ki, Azərbaycan istiqlalını elan elədi hökumətlə, o yalnız Müsavat Partiyasından təşkil olunmamışdı, ibarət deyildi. Orada hümmətçi də var idi, yəni ittihatçı da var idi, başqa bir tərəflər də var idi. O sənəddə qol imza kim idi? Orada bilirsiniz, bir sənəddə imza qoyulmaq məsələsi deyil. 28 nəfərdən 16-sı lehinə, bir əleyhinə, 3 bir tərəf qalmaqla. İyunun 1-də yenidən o məsələyə qayıdıldı. İravandan olan, quberniyadan olan 3 nəfər etirazını bildirdi. Şeyh Rüstamov da o siyahdaydı. Əkbər Ağadan, Məhməd Məhərrəməq, o məsələdə Məhməd Yusuf Cəfərov da çıxış eləyibdi. Və o protokola tikildi o etiraz. Amma Azərbaycan Milli Şurasının, yenə də deyirəm, Tiflisdə elan olunmuş bir qurumun Azərbaycan istiqlalını elan eləyir, amma Bakı quberniyası əlində deyil. Bəli. Maliyyəsi yoxdur, ordusu yoxdur və buna təzik göstərilir ki, Bakını azad eləməkdə dəstək istəyirsinizsə, bunun yolu İravandan keçir. Bax, bu şərtlər daxilində qoyulubdur. Bu situasiyanı biz izah edirik. Tarix belə bir şeydir ki, ona nə vəkillik eləyə bilməzsən, nə hakimlik eləyə bilməzsən. Çox dəqiq. Proses olub gedib və biz buna ancaq qiymət veririk, motivini izah edirik. Çox dəqiq gedirsin. O baxımdan, bəli, indi əlimizdə, bayaq siz sual verirdiniz Nəzakət xanıma ki, bunu əlimizdə biz əsas tutub qaldıra bilərikmi? Bax, bu protokol əslində 29 may 18-ci il protokolu.
bunun İrəvan şəhərinin məhz Azərbaycana adiyyətinin bir hüquqi göstəricisidir ki, bu Azərbaycan tərəfindən Erməni Milli Şurası ilə özdə şifahi danışıq nəticəsində onlara güzəşt elinib ki, siyasi mərkəzi olsun. Hətta iki dəfə müzakirə olunubdur. Amma ermənilər öhdəlik götürmüşdü Batum müqaviləsi ilə İrəvanda yaşayan müsəlmanların canları ilə, mülkləri ilə və s. ilə bağlı. Əməl eləmədilər. Bugün mən beynəlxalq hüquq üzrə mütəxəssis deyiləm. Bax, bu tarixçilər bu sənədləri qoyur ortağa. Qoy mütəxəssislər beynəlxalq hüquq üzrə. Mümkün imkan verirsə müasir hüquq elmi, beynəlxalq hüquq elmi onun əsasında iddia qaldıra bildilərsə qaldırsınlar. Nə çox dəqiq. Mən qısa bir, yəni bundan artıq söz ola bilməz. Çox dəqiq. Razıyam. Mən də o fikirdəyəm ki, tarixçilər əgər bizim belə iddialarımız varsa, biz bunu sadəcə proqramlar çərçivəsində danışmaqla, nə bilim yaz günlərini tutalım, matəm keçirtməklə bitirməli deyilik. Alimlər, tədqiqatçı alimlər, o cümlədən Firdovsiyyə xanım, araşdırmaçı alim kimi, digər həmin dövrün alimləri, mən öz sahəmin mütəxəssisi kimi, biz bunu Elçin müəllim bir konfrans təşkil eləmək olar. Beynəlxalq bir konfrans. Xarici alimləri də dəvət eləmək olar. Lap erməni alimləri də ola bilər neytral ərazidə, yaxud gəlsin Azərbaycana, hərə öz fikrini desin və biz öz əsaslarımızı, bizim Milli Məclisimiz, müvafiq strukturlarımız Ermənistana qarşı, çox qısa deyəcəm, öz ərazi iddialarımızı rəsmi şəkildə irəli sürək. Baxın, bircə şey deyim. Ölkə başçısı da bunu deyibdir. Bu məsələni yekunlaşdıraq. Çox üzr istəyirəm. Haqlısınız. Ölkə başçısı da İrəvanla bağlı da fikrini söyləyib və həmin hadisələrə də qiymətini verir və mövqeyini də söyləyib. Artıq biz bir neçə verilişdir bunları müzakirə edirik, həm tarixi məsələləri, həm yenə deyirəm əhalinin başına gətirilən oyunları və hər dəfə də əzizim deyir ki, bir vahid mərkəz olmalıdır ki, bütün bu işləri həyata keçirsin, çünki öz fəaliyyət səviyyəsində ola bilməz. Amma əzizim baxın, mən siz nəyin narahatım və mən bugün istəyirdim buna nöqtə qoyaq, amma görünür alınmayacaq. Gəlin etiraf edək ki, Rusiya xanım çox gözəl dedi ki, sosial şəbəkələrdə də müzakirə olunur, hər yerdə Azərbaycan tarixi ilə bağlı açıq deyək, İrəvanın konkret olaraq bu cürdə yazılır, İrəvanın Fətəli xan Xoyski hədiyyə verdi, yaxud da Zəngəzur Nərmanov satdı. Bu ifadələrə rast gəlirik. Mən istəyirəm, biz bu məsələyə aydınlıq gətirək və bu cür qiymətləndirmə olmasın konkret şəxslərə. Əslən, bu verilişin məqsədi bundan ibarət idi. Əzmən, məsələndə biz deyirik, bu ərazi, itirilən ərazi ilə bərabər nə qədər Azərbaycan əhalisi məhv edilibdir. Bax, bu məsələ də var axı. İnsan faciəsi. Təbii ki, burada Firdovsiyyə xanım dedi, Fövqəladə Təhqiqat Komissiyasının sənədləri. Mənə elə gəlir ki, birinci, biz mənbələrimizə qayıtmalıyıq. O Fövqəladə Təhqiqat Komissiyası ermənilərin o 18-20-ci illərdə törətdiyi cinayətlərlə bağlı möhtəşəm bir arxiv yaradılıbdır həmin komissiya tərəfindən. Mənə elə gəlir ki, bu 36 cildin hamısını bölgələr üzrə orada törədilmiş cinayətləri biz beynəlxalq səviyyəyə qədər ola bilər bütöv şəkildə demirəm. Misal üçün, Göyçədə törədilmiş cinayətlər, Zəngəzurda tarixçilər çox yaxşı bilir, Zəngəzur qəza rəisinin o qədər telegramları var ki, mən bir neçəsində gətirmişdim buradadır. Yəni ki, günü ilə, saati ilə hansı kətdə ermənilər, hansı cinayətləri törədiblər. Biz bunları lazımi şəkildə ictimailəşdirilməliyik, beynəlxalq səviyyə qaldırmalıyıq. O ki, qaldı İrəvan məsələsi, mən 96-cı ildə İrəvan çuxurunda Vedibasar mahalı ərazisində soydaşlarımızın ermənilərə qarşı azadlıq mübarizəsindən kitab yazanda Abbasqulu Vəşadlinin kitabında bir bölməni 96-cı ildə öz mövqeyimi bildirmişəm İrəvanla bağlı. Tarixi səhv İrəvan şəhəri erməni hökumətinin siyasi mərkəzinə çevrilir. Yəni bu 96-cı ildə mövqeyimi qoydum, mən bu mövqədə yenə də qalıram. Amma beynəlxalq hüquqa görə indiki deyirik, mən elə Gərcənab Prezident də deyibdir ki, İrəvan Göyçə Zəngəzur tarixi torpaqlarımızdır, biz mütləq o torpaqlara qayıdacaq. Birinci hədəfi ora yönəltməliyik, o torpaqlara qayıtmağa. Yəni bizim 88-ci ildə 300 minə yaxın soydaşımız indiki Ermənistan ərazisindən, Qərbi Azərbaycandan qovuldular. 1948-53-cü illərdə bizim 150 min soydaşımız deportasiya olundu. O deportasiya olunanlara repatriasiya hüququ verilməlidir. Bəli. Biz bunu qaldırmalıyıq. 88-ci ildə köçürülən, yəni qovulan, yəni soyqırma məruz qalıb doğma ocaqlarından qovulan soydaşlarımızın həmin torpaqlara qayıtmaq hüququnu tələb eləməliyik. İrəvanın verilməsi ilə bağlı həmin məsələdə də
Bəli, oradakı Azərbaycanlıların təhlükəsizliyinə erməni ararət, yəni erməni milli şurası zəmanət verməli idi. İndi bizim tam hüququmuz var ki, soydaşlarımızın Zəngəzura, Göyçiyə, Dərələyə qayıtmağını tələb edə bilərdi. Armiyanska Federasiya heç Ararat Respublikasında yazılmamışsa, Erməni Federasiyasına siyasi mərkəz kimi verilir. Hətta bu məsələ də var. Çox incəliklər çox, var. Mən elə gəlir bu dəqiqə bizim hədəfimiz ilk növbədə qaşqın və deportasiya olunmuş soydaşlarımızın öz tarixi torpaqlarına qayıtmaq. Biz çox gecikmişik. Bax biz 80-ci illərdə bu İrəvan məsələsini artıq diplomatiyada, siyasətdə qoymalıydıq ortaya. Razıyam sizin görüşünüzə. Və yaxud da indiki danışıqlar prosesində Azərbaycandan qovulmuş o son dalğa ki var idi. O məsələlər danışıq predmeti olubmu? Əziz müəllim, artıq sizin səlahiyyətiniz var deputat kimi. Milli Məclisdə bu məsələləri lazımdır qaldırmaq. Razıyam sizin. 30 illik işğala son qoyulandan sonra təbii ki bu dəqiqə hədəfimiz baxışlar dəyişib. Qərb Azərbaycan məsələsidir, Zəngəzur Göyçə məsələsidir. O ərazilərlə bağlı tarixi həqiqətlərin gündəmə gətirilməsi məsələsidir və bunlar hamısı araşdırılır, öyrənilir. Şübhəsiz ki, bu məsələ bu gün bizim artıq dövlət olaraq, millət olaraq bir nömrəli hədəfimiz olmalıdır. Və gündəliyimizdə olacaqdır. Dünya dəyişir, dünya düzəni də dəyişir. Azərbaycan prezidenti durub durduq yerdən demir, İrəvan adı çəkmir, Zəngəzur, Göyçə adı. Bu təsadüfi çəkilmir. Bəli. Ermənistana birinci prezidenti Terpetasiyanın çıxışı yayılıb. Deyir ki, bu Qarabağ məsələsini, Qarabağ oyunu qurtarın. Sabah Azərbaycanlılar gəlib başımızı alacaq. Sonra İrəvanı, sonra Zəngəzuru. Açıq deyir. Biz bundan dərs götürməliyik. Bizim tarixçi alimlərimiz araşdırma aparıb çox yaxşı. Bizim tarixi dədə-baba torpaqlarına, bizim soydaşlarımızın, Azərbaycanlıların qayıtma məsələsini biz qoymalıyıq. Bir, eyni zamanda tarixi torpaqlarımıza iddia məsələsini qoymalıyıq. İki, üçüncü Azərbaycan ordusu addım-addım irəliləyir. Bu irəliləyiş davam etməlidir. Dünya güclə hesablaşır, reallıq, yeni reallıq yaranır. Biz yeni reallığı qəbul eləməliyik. Biz məsələləri yenidən əlbəttə müzakirə eləyəcəyik. Qarşıda bizim tarixi günlərimiz var və əlbəttə ki, bunda mütləq müzakirələr eləyək. Müzakirə elədikcə həqiqəti üzə çıxarırıq. Amma bir gerçək var ki, İrəvan, Göyçə, Zəngəzur, Bedibasar və bizim digər orada olan mahallarımız bizim tarixi haqqımızdır. Mənəvi haqqımızdır ilk növbədə. Biz ora dönüşdən öncə mənəvi cəhətdən dönməliyik. Ürəyimizdə dönməliyik, beynimizdə dönməliyik. Biz artıq beynimizdə bütöv vahid Azərbaycanı görməliyik və təsəvvür eləməliyik. Və bu təsəvvür olandan sonra bütün addımlarımız daha mətin, daha dəqiq və daha sərrast olacaqdır. Ürəyimizdə qurduğumuz böyük Azərbaycanın reallaşması çox az bir vaxt tələb edəcək. Buna sadəcə iradə və istək lazımdır. Bu istəyi öz içimizdə hər zaman saxlayaq. Görüşərik. Min bərəkət, halal nimət və Z Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözünə baxdınız.